Prezident İlham Əliyev aprelin 3-də Bakı-Sumqayıt yolunun genişləndirilməsi çərçivəsində görülən işlərlə tanış olub. Dövlətimizin başçısı Moskva prospekti ilə 20 yanvar küçəsinin kəsişməsində tikilən yerüstü piyada keçidinin açılışında da iştirak edib. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov görülən işlər barədə Prezident İlham Əliyevə məlumat verdi. Möhtərəm cənab prezident, biz bugün sizin sərəncamınızla Bakı, Quba, Rusiya Federasiyası avtomobil yolunun 7-ci kilometrindən başlayaraq 14-cü kilometr Masazır Körpüsü deyilən yerə qədər yolların genişləndirilməsi ilə artıq 5-ci aydır ki məşğulu. Burada deməli bizim əsas məqsədimiz 20 yanvar Şamaxınka deyilən tuneldən çıxışdan başlayaraq 4 mövcud 4 hərəkət zolaqlı avtomobil yolunu genişləndirmək idi. Ondan əlavə əsas sizin göstərişinizdə Xırdalan dairəsi deyilən hissədə yeni tunel inşasına başlamışıq. Deməli, mərkəzdən gələn maşınlar yalnız Bakı, Quba, Rusiya Federasiyası istiqamətində hərəkət edəcəklər. Yol nişanları ilə 20 yanvar dairəsindən hərəkətin məhdudiyyətini biz ayıracağıq. Yəni, Binəqədi kəndinə, Biləcərə, ondan əlavə Masazıra və Sumqayıta gedən maşınlar isə sağ hissəsi ilə hərəkət edəcək iki zolaqdan. Bu isə. Burada biz qovşaqları göstərmişik. Bu, yeni avtovağzala gələn qovşaqdır. Deməli, tunel bu hissədə, bu Xırdalan dairəsi hissəsində tunel, yeni tunel açmışıq və 495 metr uzunluğunda yan yolu açmışıq, 7 metr yarım enində olmaqla, 2 hərəkət zolaqlı. Tunelin isə yeni açıq, tikilən tunelin, eni 9 metrdir. Bundan əlavə də bir yenilik eləmişik, deməli Şamaxıdan və Xoca Həsənlən, Lökbatandan gələn maşınlar birbaşa 20 yanvar dairəsinə girişini məhdudlaşdırmışıq. Biz artıq bu hissədə bu işlərin 80%-ni yerinə yetirmişik. May ayının sonuna qədər yəqin ki, tamamlanacaq. Bu isə, möhtərəm cənab prezident, 60-cı illərdə dəmir yol körpüsü tikilmişdi. Yeni açılacaq tunelə onun dayaqları maneçilik törədildi. Siz bunu göstəriş verdiniz. Yeni bir körpü inşası nəzərdə tutulub burada. 65 metr uzunluğunda orta dayaqları olmadan. Bu körpünün də artıq tikintisi hazırdır. Biz o körpünü tam hazır eləyəcəyik. Dəmir konstruksiyadan ibarət olacaq. Dəmir yol xəttinin dayandırılması məhdudiyyəti olmayacaq. Və biz o körpünü hazır olan kimi gətirib quraşdıracaq. Burada isə yeni ekologiya postu, bu gördüyünüz sökülür, mövcud ekologiya postu, yenisi tikilir. Bəli, genişləndirəcək, post götürülür və Xırdala, Şamaxıdan gələn maşınların burada dönüşünü də yaradacaq mərkəzi yola girməsi üçün. Həm Sumqayıtdan gələnlər Şamaxıya, Quba Rusiya tərəfindən istiqamətləndir. Həm də Şamaxıdan gələn və Sulutəpədən gələn maşınların hərəkətinin mərkəzi yola təminatını verəcək. Bu isə, möhtərəm cənab prezident, Şamaxınka deyilən ərazidə yeni inşa olunmuş piyada keçididir. Bu piyada keçidi Azərbaycanda ilk dəfə olaraq pilon üsulu ilə, yəni orta dayağı yoxdur, troslar vasitəsilə aşırım saxlanılır. Bakı şəhərində son illər ərzində bir çox yol nəqliyyat layihələri icra edilmişdir və əgər bu layihələr icra edilməsəydi, bugün Bakıda tıxacdan tərpənmək mümkündür. Bəli, canım. Onlarla körpü, yol qovşaqları, yeni yolların çəkilişi, yolların genişləndirilməsi, yol çəkilişində nəzərdə tutulan standartlar təsadüfü deyil ki, Davos Dünya İqtisadi Forumu Azərbaycanda yol təsərrüfatının keyfiyyətini ən yüksək qiymətlərlə fərqləndirir və yolların keyfiyyətinə görə biz dünyada 30-cu yerlərdəyik. Ancaq əhali artır, fəallıq artır. Baxmayaraq ki, indi koronavirus dövründə iqtisadi fəallıq aşağı düşüb, amma bu müvəqqəti məsələdir. Bu xəstəliyə qarşı mübarizə yekunlaşandan sonra iqtisadi fəallıq bərpa ediləcək.
Və nəzərə alsaq ki, Bakı-Sumqayıt yolu artıq mövcud olan nəqliyyatı götürə bilmir və hərəkət çox intensiv xarakter daşıyır. Əlbəttə ki, bu yolun genişləndirilməsi zəruri idi. Çünki indi Bakı ilə Sumqayıt elə bil ki, birləşib və bir çox adamlar Bakıda işləyib, Sumqayıtda yaşayırlar və əksinə. Ona görə bu yolun strateji xarakterini nəzərə alaraq, eyni zamanda bu şimal istiqamətə gedən yoldur. Biz bu layihəni icra edirik. Bu, əlbəttə, texniki cəhətdən asan layihə deyil. Çünki çoxlu köçürmələr nəzərdə tutulur. Yeni körpülərin tikintisi nəzərdə tutulur. Bəzi obyektlərin köçürülməsi nəzərdə tutulur. Dövlət investisiya proqramında da bu nəqliyyat layihəsinin icrası nəzərdə tutulub. Ona görə piyada keçidlərinin tikintisi bu istiqamətdə də son illər böyük işlər görülüb və vətəndaşların təhlükəsizliyi üçün bunun çox böyük əhəmiyyəti var. Yol infrastrukturunun müasirləşdirilməsi və tıxacların azalması və aradan qaldırılması istiqamətində əlavə addımlar atılacaq. Əlbəttə, bütün bu işləri koordinasiya şəklində biz aparmalıyıq. Azərəvtoyol, Bakı Nəqliyyat Agentliyi, digər nəqliyyatla məşğul olan qurumlar həm yolların genişləndirilməsi keyfiyyəti, eyni zamanda yollarda tənzimləyici qaydaların tətbiq edilməsi nəticəsində yaşıl dəhlizlərin yaradılması da nəzərdə tutulub və bu istiqamətdə işlər aparılır. Ona görə bu işləri davam etdirmək lazımdır. Nəzərdə tutulmuş vaxtda, yəni hardasa bir iki aya və maksimum üç ay ərzində yol istifadə verilməlidir bütün qoşaqlar və bu insanlara rahatlıq gətirəcək və bu yolda tıxacların yaranmasına imkan verməyəcək. Bunlar hamısı sizin, cənab prezident, göstərişiniz əsasındadır. Biz də söz veririk ki, bu yaxın iki ay müddətinə bütün bunların, bu tikintinin tam başa çatdıraq və bundan sonra insanların rahat Rusiya istiqamətində, Sumqayıt istiqamətində hərəkətini tam tənzimləyək. Buranı da genişləndirir. Bəli, Şamaxıya gedən istəyəm. Bəli, çünki buradan gələn maşınlar düz keçəndə bir-birinə mani törənməməsi üçün. Həmişə belə də. Bəli, dönüş yaranırdı. Dönüş də çox belə dar idi. Dar idi. Bu hissədə ona görə tam genişləndirirsiniz. O tərəfin hesabı. Bəli, sağ hesabı, o dairənin hesabına. Bu körpü qalır. Bu körpü qalır, çünki burada artıq genişləndirmişik bir zolağını əvvəlcədən. Ona görə yalnız dəmir yol körpüsünü götürəcəyik, bir də ekoloji olsun. Qeyd edək ki, son dövrlərdə dünyada neftin qiymətinin kəskin sürətdə aşağı düşməsinə və iqtisadi çətinliklərə baxmayaraq, Azərbaycanda Prezident İlham Əliyevin rəhbərliyi ilə sosial-iqtisadi inkişafla bağlı nəzərdə tutulan bütün işlər uğurla və vaxtında icra olunur. Sosial sahənin mühüm elementi olan yol infrastrukturunun müasirləşdirilməsi, Respublikanın hər yerində yol təsərrüfatının yerindən qurulması bunun əyani göstəricisidir. Son illərdə Bakıda da yolların müasir səviyyədə yenidən qurulması və genişləndirilməsi istiqamətində çox mühüm işlər görülür. Bütün bu tədbirlər vətəndaşların rahatlığının və onların təhlükəsizliyinin təmin olunmasına yönəlib. Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq Bakı-Sumqayıt yolunun genişləndirilməsi layihəsi bu baxımdan çox böyük rol oynayır. Bakı şəhərinin şimal girişində xüsusən günün pik saatlarında yaranan tıxac və avtomobillərin sıxlığının aradan qaldırılması baxımından bu layihənin olduqca mühüm əhəmiyyəti var. Layihənin icrası ilə nəqliyyat vasitələrinin paytaxta rahat və təhlükəsiz giriş-çıxışı təmin olunacaq. Sonra dövlətimizin başçısı Moskva prospekti ilə 20 yanvar küçəsinin kəsişməsində tikilən yerüstü piyada keçidinin açılışında iştirak etdi. Prezident İlham Əliyevin tapşırıq və göstərişləri, müvafiq sərəncamları ilə hazırda avtomobil yollarında hərəkətin təhlükəsizliyini və vətəndaşların avtomobil yollarını rahat və təhlükəsiz şəkildə keçməsini təmin etmək məqsədi ilə kompleks tədbirlər icra olunur. Bu baxımdan yerüstü və yeraltı piyada keçidlərinin tikintisi işləri xüsusi əhəmiyyəti ilə seçilir. Görülən işlər ümumilikdə paytaxtımızın nəqliyyat infrastrukturunun müasirləşdirilməsinə töhfə verir. Bu istiqamətdə icra olunan kompleks tədbirlərin bir hissəsi kimi Moskva prospekti ilə 20 yanvar
küçəsinin kəsişməsində tikilən yerüstü piyada keçidinin də mühüm əhəmiyyəti var. Belə ki, bu ərazi həm nəqliyyat vasitələrinin, həm də piyadaların çox olduğu yerdir. Yerüstü piyada keçidinin burada inşası piyadaların təhlükəsizliyini təmin etməklə yanaşı, ərazidə yarana biləcək tıxacların qarşısında alacaq və nəticədə avtomobillərin hərəkətinin intensivliyi təmin olunacaq. Keçidin inşasına 2018-ci ildə başlanılıb. Keçidin uzunluğu 130, eni isə 3 metrdir.